akay ve yaşıl çay ekstratlarından hazırlanan 100% təbii Dulce Burn kapsulları metabolizmi sürətləndirir, iştahını qaydasına salır və sizi artıq çəkidən azad edir. Ətraflı məlumat üçün apteklərə, sifariş üçün 012 929 nömrəsinə zəng edin. Üstəlik, ünvanınıza qədər pulsuz çatdırılma. Min bərəkət halal neymətin baş sponsorluğu ilə Xalxın Evi serialı başladı. Xoşbəxt, sənin başın niyə onun qarının üstündədir? Cavab verir sənin əmən. Səndən deyiləm mən. Sənin başın nə gəzir onun qarının üstündə? Ay, mirvari, qarın bunundu, bundan soruşdu. Deyilsin, sən çıx bayraq. Mənim xoşbəxtlə işim var. Oyana dur, uşaq təpi yatar. Baş da sənindir. Səndən soruşuram ki, bu baş onun qarnında nə gəzirdi? Ay, mirvari, elə başımı qoydum ora ki, bir balaca mürgülüyüm huş aparıb emək. Bu boyda yerdə yer tapmadın da sən başını qoyasan. Mürgü vurasan, hə? Cavab ver, hə? Başımı elə itirmişdim, elə ayıldım, gördüm ki, başım oradadır. O yan bu yan danışma, sualıma cavab ver, tez ol! Mirvar, başımı belə qoydum. Görüm uşaq nə tərdi, narahatdır, bəlkə tərs gəlib, yumru-yumru qayalar, yastığıdır çobanı. Çoban, sənin o çomağın var, hə? Onu əlindən alaram, iki yerə bölüb. Özvü də canavara yedizdirərəm. Bildin? Mirvari, deyilsin sizə adamdır. Ah, tutar ya bizi. Qoyur, azad olsun, sonra söhbət eləyərik də. Qurban olasan onun o qarnındakı uşağı. Qoya geçsin, doxsun. Mən bilərəm onda səndən nə eləyərəm. O Tyson'un Louis'a vurduğu yumruq mənim yumruğumun yanında yalan olar. Bildin? Qurban olasan ona. Ay tutu, tutu, ay tutu, az bir dəqiqə dayan görüm. Ay qız, hara gedirsən sən? Az indi mamamdır da, mən ona nə deyim axı? Lələş, mən heç nə demirəm ki, anadır da, ana canından əzizdir. Mən səni qınamıram. Əziz olmaq əzizdir, ya qız. Amma mən deyirəm ki, bir dənə gözdə tələsmə. Bu banca kreditlərim var, bir dənə onları mama bağlasın, qəşək cənə. Ondan sonra bu evi sökürəm, bu evin yerində bir dənə böyük villa tikirəm. Bu həyət bacanda qəşək düzəltdirirəm də. Biz də orada xoşbəxt yaşayarıq. Az yox. Düzəltdirəndən sonra bu villanı, bu həyəti yerli diplomsız satıram. Pulunu da qəşək götürürəm. Qoyuram cibimə, səni də götürəm az gedirik başqa yerdə yaşamağa. Ələləş! O it qızını qovmaqla çətin işimiş. Bu oyuvu yerə soxum, gör özünü sənə necə sırayıb ki, evdən də qova bilmirsən. Yaxşı arzulardı, ay Lələş. İndi, ay tutup, ay, indi sən gedirsən, başa düşdə. Sən gedirsən, imdad evdə orada mama ilə arvad-arvad şeylər danışır. Mama da birdən xoşuna gəlib eləyər. Deyəcək ki, bu Avropada deyir, bu kişilərlə kişinin evlənməyinə biz baxmırlar. Sonra bir də... Dayan görmə, birdən mama gerçəkləyər məni imdadla. Yox, Əla, əla, yaxşıdır, əla. Günümə bax. Ana,
Mənə bax. Ada, sən hələ nişanlısan, ey. Ayağı zadı belə qoyma yenə. Qeynana orada, qeynata burada, bizim yanımızda uzanırsa, hələ tezdir sənin üçün. Hələ çay kürəkən olarsan, onda ayağı bu qıdayarsan. Götür ayağı bu, çək oyana. Gedim arda uzanım, mirvari xalın cildə. Mən bilirəm, sən bu evi nətərə alıbsan, hansı yolu? Ada, yaxşı ağzı bağla. Gedim mirvari xalın. Ada, yaxşı, kör. Mirvarisiz qalasız elə. Mikail, Hacı. Bura bax. Mən nə qədər kablukda bu vid fasonda ev təmizləyirəm. Nə olub, ey, sədaqət. Qurbanım sənə, bir dənə adam tapdı. Sən nə xahiş elədim axı? Bu niyə nadı etdi? Ada, xaraşo da, ya zelu, nada, ni nada. Sərimlə sən qalmışam əl üzdə. Əla, əla, panoramə bax, ey. Can, yaşa da, Mikail, nə istəyirsən? Bəh, bəh, bəh. Ix, bəh, bəh, bəh. Yaşı gündə nə istəyir məndən? Əla. Əladır, yaxşıdır. Mənə bax, sədaqət. Bax, gör, mənim stokam necədir. Mikail, biraz belvi şux tut da. O da əladır da, bax, indi necədir? Bu kasıbçılıq sənin belvi yaman əyib. İndi necədir? Baxın, ah, bax, əla, indi əladır. Babul, sənə video zəng gəlir ki? Ada, yox, video zəng nədir? Zəng gəlir də, danışmaq istəyir. Onda belə çıxır, cində özünü xəstəliyə vurmaq istəsən, kravatda uzanıb, başqa yorğan çəkib, qoltuğun altında termometr qoyub uzanacaqsan. Mən belə deyənməsəm, o ses mənim stoykamdan çıxa bilməz. Başa düşdün? Düz deyir. Yaşıysan bizdə örgən də. Düz deyir. Hansı görümü aparacağım bunları. Bir dəqiqə. Bəli. Aycan Seymur müəllim. Bəli, Mikail müəllimdir. Hə, nə? Adı İdman müəllim mi kimdir? Yox, ey, biznesmen Mikail müəllim. Bəli. Əla. Mənə bax. Deyirəm, Seymur müəllim, belə eləyək. Bəlkə deyirəm, o biznes məsələsini hələ gələsən bizdə həll eləyək, hə? Əla, özüm ölüm. Hələ manqalın qırağında qəşək-qəşək, mehli-mehli, şehli-şehli o quzu ətindən yeyə danışıb həll eləyərik məsələləri. Gözləyirəm səni. Əla, okey, gəl, gəl. Gəlir? Ya da gəlir, əlbəttə gələcək. Hara ki, bunlar mənim üçün xırda balıqlardır. Gələcəklər, həll eləyəcək, narahat olmayın. Çay verin Mikail sənə. Getir, gəl görün. Of, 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 of. Raba. Nə? Bilirsən də, manqalın böyründə oturub quzu kavab üçün nə lazımdır? Quzu. Görün. Hə, düz deyirsən oğlum. Quzu lazımdır. Gəl, get tez elə. Sən işi bilirsən. Get gələ, östü, yüz böstü, get gəl. Tez elə yenə, get gəl. Kəllapaç almıram, xaş pişirmirik. Hə. Quzu! Valla quzu da, hə? Quzu, quzu. Mikail, ver də, pulun yoxdur, qurban olun, ver. Ver xəstəsin. Gələ, get həll elə, gəl daha tez elə. Bilin də, ver yağlı quzu. Hala, inəyi almırsa, de, quzu alır. Ver, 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 eybi yoxdur, ver. Gələ. Aysa, get. Get, kömürü zadında bol elə. Yaxşı quzu olsun da. Əla quzu olsun, buyruqlu olsun. Yağlı, yaxşı, dikişin yağlı, qorbat eləmə məni. Qoy görüm, qoy görüm, tapa bilsəm, yaxşı. Qoy görüm, tapa bilsəm, alacaq. Hala, neyi tapa bilsin? Namanmayam quzu tapmağa. Yağlı yerindən getir, gəl, samballı adam gəlir qonağı. Ay, qaynata. Deyirəm, bəlkə o quzunun yerinə sabır yaxşı balaca yığdan bir dənə xoruz gətirib kalanlar. Gələ, dini stəkanı vur başıma. Ana, yeri gedin, qoyunu getirin ginən bura, dedə o. Bakir, atam, qoyun al ginən. Nə bilim, qoyun burada qoyun tapa biləcəm hələ. Getdim, gecəniz xeyri. Qızım, bir dənə problem var. Ay, baba, min dəfə sənə demişəm ki, elə problemləri mənə demə. Elə şeylərə xoşbaq baxır. Onu demirəm, qızım. Onu demirəm. Bəs nə deyirsən? Deyirəm ki, sənə bir sözüm var. Hə, nə söz? Mikail akazımsa, varlıymış. Bunu sənə kim dedi? Qulaqlarımla eşitdim. Yaxşı da, papa. Sən o qulaqlarını eşidir bəyə. Ay, qızım, iki həftə bundan qaba qulaqlarımı yüzdürmüşəm. Əgər yalan deyirəmsə, sabaha çıxın. Papa, sən sabaha çıxmağın boş söhbətdir. Amma yoxlayacam. Əgər səhv desən, sənin burada gizlətdiyin qoşa lilə var, ha? Bax, onu götürəcəm. Bir liləsini sındırıb, ora-burasından çoxlu deşi açıb, tütəy əvəzi çoban əvəzə verəcəm. Hələ harası da, ay, papa? İra verdiyi o aç kolon var, ha? Krasnı Moskva, onda təbəz aşağı, monitoza boşaldacam. Bax belə. Neyinəcəksənsə elə, amma mən düzün dedim. Neyinək? Gedim o Mikaili qanına qəltan eləyir,
Mənə də mirvar desinlər. Qızım, biraz ehtiyatlı ol. Bək vurma onu. Elə ki, burnuna vurdun, qan çıxdı, saxla. Sən onu uşaqlıqda o qədər dövmüsən, burnun mahtaqlayıb. Hadi qardaş, qoy mehriban olsunlar. Qoy bir-birlərinə dil tapsınlar. Zabitə ana, sən bu evin pərdəsisən ki, evin avrı sölə çıxmasın. Sən bu evin lüstrü sanki bu otaqlara işıq saçırsan. Hətta deyərdim ki, sən bu evin üstünü sanki bu boyda ailəni öz belində saxlayırsan. Bəs mən nə yiyəm, hə? Mən nə yiyəm? Sən olsan bu evin plüntüsü olarsan ya da ki, hamamın metlağı. Amma zabit aram, mən bu evin parketi olaram ki, qoy mənim üstümdən o yana keçəsən, bu yana keçəsən. Ümumiyyətcə, bu mənim üçün böyük şərəf ol. Atamla nə idi? Bu mənim üçün böyük fəxarət. Əmrumla, neysə. Çox şad olaram. İmdat, mən bu yaşıma çatıb hələ sənin kimi yaltaq adam mən görməmişəm. Sən tarixə düşəsi adam səni. Xeyr, əzizim, tarixə düşən bir insan varsa, o da zabitə adamdır. Mamacan, belə ürəyin istəyir, gedim iki ton kalpasa gətirim, yarısını yiyin, yarısını da aparım, oftalı paylayım. Lap gedim bu dəqiqə atamların adından çıxım, gəlim sənin adına qeydiyyata düşüm. İmdat! Nə dəyirsən, sən? Nə qeydiyyata düşüb, hə? Sonra ev plana düşüb eləyər, gəlib sonra öz payı istəyəsən. Lazımdır. Mənə heç nə lazımdır. Zabitə ana mənim üçün ən böyük paydır. Nə oldu? Bibişka gəlib qapının ağzındadır. Nə danışır Sədaqət? Mənə bax. Mənə bax. Qapının ağzındadır yanıb Bibişka. Hə, qulaq as. Get kasa paltarlarımızı getir yenə giyinəy zad eləyək. Şey gedək çıxaq qapağına. Yeri də ay. Mənə bax. Sən onu bir əzlən gedginə. Nə edim mən? Ada heç nə. Uzağa başı riyaziyyatdan belə suallar ver ona. O vaxt key olub riyaziyyatdan o qədər qavramırdı. Riyaziyyatdan suallar verginə sualları cavab verənə qədər biz də gəlirik. Bir əzlən git də. Tez ol. Nə oldu paltarlar? Papul, mən bildiyim bir dənə predmet vardı, onu da Bibi tapdı, şorşdu. Bibi bilər də, mən sənə dedim, axı, riyaziyyətdən yaxşı oxuyum. Hikayə? Ayca. Qapına kod zad qoydurursan, gələn gedən qonağa suallar yağdırdırırsan, nə olar? İndi gəl otur, mənim sualıma cavab ver. Alpazi, mən sənə bütün suallarıma cavab vermişəm, deyəm, vaxtaca. Elə bir ki, milyonçu şovzada oynayırıq, deyəm, sənə sual cavab verirsən, mənə. Elə sonuncu 1 milyonluq sualıma da sən cavab ver. De görüm, sən doğrudan varranmısan, yoxsa bacı ilə oyun oynayırsan, qardaş? Hə? Dilsuz, sənə bir sual verəcəm, məntiqi sualdır. Sən bilirsən, mən niyə xoşbəxtəm? Çünki adı dədən elə qoyub. Yox, ona görə xoşbəxtəm ki, oğlum olacaq. Yadındadır bizim duya toxmaqlarımız. İkimizdə bir ürək var. Yarı məndə, yarı məndə, yarı səndə. Sevgi adlı, ilan kimi sıldayırsan, bir ağacıq, çiçək məndə, çiçək məndə, barı səndə. Çiçək bitir, gül üzündə, min məna var hər sözündə. Sevgi adlı bir ağacıq. Bax, yenə gec girdin.
Zalim kızı. Bax, hamiləliyə də gecikir səni. Bu gecikir məyvin üstündə yadındadır palatkada mənə təsürüyürdülər. Neçə ildir bir yerdə duet oxuyuruq, sən elə indi hamilə qalmışsın. Sənə demişəm ki, mahnıya başlamamışdan qabaq evdən razqom götür. Evdən. Xoşbaq, az danış ha. Sən deyəsən qudurdun. Yadından çıxıb palatkanın dağında səni mələtdi. Hə? Sürüyərəm səni burada. Bu telefonla məndən danışanda dedin ki, xasiyyətim daşı. Az danış. Ay ürəyim, sən belə vəziyyətində mənə əsəbləşmək olmaz, bilirsən onu. Qaqatqa cüdaz buradadır, onca anda bilirsən nələr. Gəl, gəl. Yavaş, yavaş. Nə danışırsan, Eysən? Hə? Atam dedi ki, özcə qulaqlarımla eşitmişəm. O boyda ki, şimdi yalan deyir, sən düz deyirsən? Az, papanın başı xərəb olub. Açma ağzını. Gəl. Az, o əri ölmüş Sərfinaz var ha. Ha. O günləri tində kisəsi Sərfinazdır. O gün keç oyana tinə ələ keçəndə yapışıb bundan ki, timaya iyra. Ya biz sibəni mağı iyra. Sərfinazı güclə alıblar tində onun əlindən. Başa düşsə, açma da ağzımı. Sən belə dur görüm. Nə oldu? Qulağındakı nə sırqalardı? Ay, mənim yadımdan çıxıb Cezqaz ət ştolları çıxardı ki. Nə yadımdan çıxıb qalanı da deyil. Gözün çıxsın. Nə sırqadı ay qız o? Az heç nə. Mən evin yeğsinin arvadından xahiş elədim ki, bunun qulaqları boş qalmasın nələlik. Biz sırqovu ver xahiş elədim, taxsın ondan da. Bir neçə günlük alıb taxıb. Özüm ölüm. Ay Mirvari. Başa sal. Ay Mirvari, sən nə bilirsən, mən nələr çəkirəm ay Mirvari. Oradan bilcək, oradan bilcək. Gündə bu o var, qadın var ha, onun sırqalarını taxıram. Güzgünün qabağına baxıb ağlayıram. Nə zülümdür, nə ölümdür elə taxıb ağlayasan. O boyda lüstürləri qulağında cırlar. Mirvari, deşiqi tutulur da qulağını. Ona görə alıb taxıb da. Ay atona. Ay Mirvari, bu nikahı kasıblayandan sonra o qədər ağlayır ağlayır ki, özündən gedir. Mən də onu ayıltmaq üçün naşatırını spirt verirəm. Oturmuşduz da tozun xarabasında. Gərək idi küçələrə düşəsiniz. Qurban olum, gedəndə imkan olsa bir manat mənə pul ver, naşatırını spirt alım, qutarıb qurban olaram sənə Mirvari. Ay bacı. Hacın ölsün elə sən. Mən hələ çox şey sənə deyə bilmirəm. Evin yerisi lülə dikək yiyir. Onların atxot matxot qalanda biz də ona kartofu qatırıq. Lüləni küftə kimi yiyirik. Tikəni də bozartma kimi. Ay Mirvari. Heç sən elə bilmirsən. Kababı yeyəndən sonra... Bəli. Sümüyün suyun içində qaynadıram. Sonra suyuna da çörəyə qatıb yiyirəm ki, çoxsa kababın dadı gəlsin suyuna. Bacın olsun. Bəli. Heç dünə xəbər olmayıb, nə olur. Nədir? Dünən Bakir bir itin ağzından sümüyü güclə alıb. Boğuşurdular ki, alsın onu qeynədik. Can, ay can, o sümüyü də sənə çox görüb, qardaşım. Ay Mirvari, hələ bilirsən. Ay, göstü dağlayarsın. Nə oldu? Mənim canım əzər oldu. Sizi bu gündüzü görməyəydim. Üzü çəbrəz. Bacın əziyyət çəkirsən, ay Mirvari. Bil ki, o ət al. Ət pişir, az qardaşım yesin. Bacın, sən bu gününü görməyəydin. Ay Mirvari, qurban olun. Bir manat da pul verin, aşıqdır spirt alım. Sənə qurban olaram. Görün, mən də pul qoydunuz ki, siz. Deniz. Burada var yolda. Hiç. Bak, sen. Daha yoxdur. Daha heç nə qalmadı. Görəm, heç nə qalmadı. Sağ ol, Mirvari. Qardaşın ölən günüdür, bacı. Mən axı sizə pis qardaş olmamışım. Bacın öləydi, elə bacın öləydi, elə sən bu günü görməyəydin. Mən də sən bu günü görməyəydim. Otur da. Ay mı ki sen niye bu günlere düştün ağa? Ay mı ki, ay mı ki? Sen niye bu günlere düştün? Yavaş!
Gedirsən bacı. Ben ağarım. Arada gel. Neyim bezmezeli buradan görürüm. Arada gel. Sağ ol Aymirvari. Sen de olüstürür artağım, o kulağını heyf eleme. Yaşı Aymirvari. Sağ ol ay kızım. Arada gel yine bacı. Gör evde köyüne sırgan olsa ver taksın. Kulağını deşeyip durmasın. Yaşı. Ötürüm seni bacı. Nasıl dur. Sağ ol Aymirvari, sağ ol. Ya. Eve git ha. Ay mama sen niye kovdun ey tutuğunu? Bak niye kovdun o kızı? Neler? Senin gibi beş tane oğuldansa, bak bu imdat kimi bir tane oğlum olsaydı bəsimdi. Gedib almışsanız zəhərləm getmişin nəvəsini, hələ burada mənə sifət deyilirsən. Yaxşı da sən. Ayla başına dönərəm, əsəbləşmə, sana bir şey olsa mən neyini yerəm, mən kimə ana deyərəm. Nələr, gəl daşı tök ətəyindən. Bax o padruqamın qəşən qızını al, məsələ bitsin də. Ondan sonra sənin üçün nə şahit istəyirsən qurara. Pul, var dövlət, maşın. Gəlləniş almırsa, ürəyin istəyir, gedim mən alım. Laq, belə istəyir, onu da nə alım? Alım boşuyum, alım boşuyum, ürəyin yetərsdirilə deyirəm. Sən tələsmə, imdat, tələsmə. Yox, nəyə görə deyirəm, subaya və o bəyəxtə dedim, o var dövlət toxundu biraz. Mənə bax, qoy bu subayla ələşə evləndirək. Sonra padruqam çoxdur, sənin işimə baxaraq. Ay, zabit ana, mən ürəyini istədiyiniz kimi evi sildim, süpürdüm, mən gedim. Bunu da qoyuram bura, nə vaxt lazım oldu, bir kəlmə adımı çəkin, mən burada. Qurban olaram sizə. Əsas odur ki, Mirvarini göndərdim Mikəlinin yanına. Vay, mehriban olsunlar. Dək mehribançılıq olsun. Ah, indi çörəyimi rahat yiyə bilərəm. Kim nə deyir, bu kişi inanır. Kim nə deyir? Bacın ölsün, ayın bakın, bacın ölsün. Nə təri, aramızı vurdu bu kişi. Papa. Hə, qızım. Dur, İra verən ac kolonu gətir. Musfilm disklərini də qoy bura. Tetris də yadından çıxmasın, dur gətir onları. Niyə, qızım? Nə təri ya, niyə? Deməmişəm mənə yalan danışma. Niyə mənə yalan danışırsan? Demədim, ha, sən mənə zərrəcə yalan danışsan, bütün disklərini alıb yandıracam. Həmin gün bu gün. Dur, diskləri gətir. Ay, balam. Başını dönüm, mən sənə haçan yalan danışmışam. Bətər yəndə haçan yalan danışmışam. Sən deyildin deyən ki, Mikəl varlanır, hə? Yazıq bacı ölmüş, acından sümük gəmirir. Sümüyün iliyini sorur, yaşayır. Tutu bala. Ay, başıma. Anan qurban, sən niyə ağlayırsın? Can, can, nə olub? Mama! Ay, can! Mən ələşdən boşanırəm. Bax da ver başıma. Niyə az? Olmaya sənə ağır işlət görməyə qoymur. Hə? Niyə boşanırsan? Ləşin Rusiyyətdən maması gəlib. O da mən gördü, bəyənmədi. Dedi ki, boşa getsin. Hasan asas. Hasımam asas. O çağı vaxtı qundaqda oğlunu ərinin qucağına tullayıb Moskvaya qaçan anası, yoxsa o zabitə adındakı sonuncu ə hərfini ixtisar eləyib, bıx saqqal buraxıb, özünü kişi eləyib qaçan anasaz, hənsə anasın deyirsən, anan ölməyib, bütün bunları deyirəm ki, o bir deyəndə beşini də sən qaytarasan, başa düşmürəm, niyə boşuyuraz, nə deyib boşuyuraz səni? Dedi ki, sən baban güdaz, o vaxtı mənim mamama söz veribdi, amma ona gəzib onu almayın. Papa, görürsən, görürsən bu növbəti dəfə bizim başımıza nə oynaşdı? Sənin zibillərini nə vaxta qədər biz silib süpürəcəyik, ay dədə, hə? Ay qızım, yalandır, yalan danışırlar. Mən deməmişəm, mən demişəm ki, baxaram. Getdim, baxdım. Gördüm ki, rəhmətli mamanın
Bu lap eybəcənin biridir. Heç əhmiyyət vermədim, çıxdım gəldim. Yaxşı bax. Deməmişəm. Sən çörəyini ye. Mən sənin atanla gedim, o zabitədir, zabitdir, kabitədir, nədir? Onu yolum, sən də bax. Gəl anan qurban, gəl. Heç nə olmaz, atan gətirər. Gəl anan qurban, anan ölsün, anan ölsün sənin qabağında. Aya. Qurban olaram. Bu lələşin nənəsi harda düşdü bunların yadına? Hə? Əşşin, nəyimə lazımdır? Mirvari hər şeyi həll eləyəcək. Məsələ burasındadır ki, Mikailin üç üzünü açmalıyam. Ay, apacı qardaşdılar da. Qoy, mehriban olsunlar. Mikail, eşdirsən? Əşi, nə var ya? Oy, bezdi mi mən bu paltarları dəyişməkdən? O evə, bu evə qaçmaqdan. Mirvariyə deyək də, varlanmışıq da, vso da. Sədaqa, qurban olum, belə şey eləmə yenə. Hələ deyib eləmə yenə. O bilsə ki, ya, bu da mənim, bu ev eşiyi mənimdir, mal dövlət, maşın, toq, cüzə bizimdir. İnan Allaha, benzinini töküb, yandırar evi. Gəllət diliyər o bu hamızı. Evi yandırar. Onun evi zadıdır, o boyda sənin əziyyətindir bu ev. Görmürsən, mülkümüzü gücündən əldə gətirmişik. Deyən, əsr qaldır. Yenə loq xəbər gəldi. Nə olur? Nədir, bu nədir geyinim sən? Varı dostun yoxdur zəng eləyən. Hə. O burada deyə qapının ağzına dəyiş də, elin qutar tez. Nə açsa, bax gəl. Sən onu bir təhər sakit elə. Eşdirsən, sən onun başını qarışdır. Mən gəlirəm. Sən öləsən. Bir də tez, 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 Alo. Lələş. Alo. Gəl məni apar, Mikailə. Pu, mən nə haydayım, sən nə haydasan? Ziblə salmısan, mən uca boşanıram, imə. Mən nə inəmişəm ki? Sən boşanırsan. Bak, Cudas. Eşsən məni, bax, sən öl deyirəm. Ora gəlsəm, sən o əyri o raqatqa ayaqlarımı qıracam mən hamısını. Böy, ay baba, niyə mənim ayaqlarımı qırırsın? Biz qonşu olmamışıq. Gözəl qızımın kürəkənisən. İndi nə olub ki, mənim o qədər sənin yanında hörmətim yoxdur ki, məni oğlum Mikail gilə aparasan? Yox. Belə oldu, indi bu saat mən Mirvariyə deyərəm, gör səni başıma nə oynatacaq. Yekə kişi sənə, bizim kimsin arasında olan söhbətə sən Mirvari xalanı niyə qatırsan ki? Özə mən Mikail gilin evini tanımıram. Gəl sən məni apar, mən sənə göstərirəm Mikail gilin evini. Traktorumda salerka yoxdur, ala. Yaxşı, pensiyanı da alıb, sənin traktoruma polunu bak, salerka vurdururam. Onda, Cudaz baba, onda səndən bir dənə xaişim var, aparıram. Amma bir xaiş eləyəcəm. Sən o bilirsən də, idi, tutu sənin sözündən çıxmır axı. Bir dənə sən xaiş eləyirəm, tutunu başa sal, qayıtsın, gəlsin evə. Yaxşı, baxaram ona. Hə, yaxşı, sağ ol. Bəllim, qapının ağzında nə gözlüyüsün? Keçin çəri. Çox sağ ol. Məllim, mən Mikail müəllimin kürəkəniyəm. İndi Mikail müəllim gəlir. Mikail müəllim, mən hələ ki, sizinlə söhbət edə bilərəm. Mikail müəllim bir ara ortalıqda görünmürdü. Şahı gəzirdi ki, güya kasıblıyıb. Şahə deyildi, məllim. İndi öz aramızda qalsın, amma doğrudan kasıflamışdı, doğrudan kasıflamışdı. Mən özüm ona biraz pul verdim, qızınla nişanlandım, biraz pul buraxdım ki, biraz özünə gəlsin. Doğrudan kasıflamışdı. Laf yaxşı. Yaxşı, siz nə işlə məşğulsunuz? Ha, elə belə, belə də. İri biznesmenim. Hə? İttətöy mallarım var mənim. Yəni o qədər çoxdur? Yox, o itin qabağına nə tökürlər, yal, onu al verin. Al, al olsun. Mənim bir xahiş eləyə bilərəm. Mən buyur. Sürücümə maaş verməliyəm. Sürücümə 500 manat, bəlkə üstümüzdə olur, mənim üstümdə yoxdur. Kasıb adamdır, maaşını verim, gətirib verim. 500 manatınız var. Yaxşı, problem yox. Bu yanda pulu var. Elə bil, indi yadıma düşdü.
500 yox, bu ay demişdim biraz artırım, 600 verim. 600 verə bilərsiniz, mən barmağınızı belinin 600 olsun da. Səs deyil. Hə, hə, narahat olmayın. Məlim, indi yaxşı, qoy görüm, indi bunu qaytarıram. Yaxşı, oldu məlim, öpürəm. Mən səni görmək. Xoşbəxt! Ay, xoşbəxt! Ay, haradasan, ay, xoşbəxt! Ha, mirvari, buradayam, buradayam. Ay, bura gəl, görüm, harada qalmışsın sən. Ha, nə olub sən canım, nə olub? Tez ol. Gəldim. Razborkaya gedirik. Amma birdən kişiyə Razborkaya getmişəm. Sənə dedim Razborkaya gedəndə mənə apar praktikam olsun da. Həm də üstünə sağlıq, ağrıyıram, bəlkə tək gedəsən. Ə, ömründə bir dəfə kişi ol, ə, yekə kişi sənə. Bu kişi Razborkası duyur, arvat Razborkası. Əşik onu bayaqdan da, kimdir gedim yolumu onu? Lələşin anası Zabitə xanımı yolluq lazımdır. Xəbərin var, qızını boşuyur. Nədə? Xəbərin var, hardan xəbərin olsun, gəl. Sən canım, möhkəm vurma onu, əlin ağırdır. Gəl. Gəlirəm, gəlirəm. Mən sən bilərəm onu. Çox əsəbləşmə, çox əsəbləşmə. Lala. Vay, kimi görürəm? Adam mənim əziz qardaşım, Seymur Məli. Əşi, xoş gəlmirsən, əşi, oradan düşdüyəmsən. Gəl də, gəl bir görüm səni. Necəsən, nə var, nə yox, mənim ol, qardaşım. Sağ ol, xoş sağ gəlmirsən, sağ xoş ol, gəlmirsən. Əziz qardaşım, ya Allah, həmişə sən gələsən. Necəsən, nə var, nə yox? Necədir işlər? Əla, əla. Maşallah, görürsən də bu xırda evimizi də. Maşallah, əla körəkənim var. O boyda oğlan halal olsun, gör nə biznes düzəldi özünə. Bəli, mən sənə deyim, elə hamıya ondan qismət olsun. Maşin, maşallah. Doğrudan da elə yaxşı oğlandır, yaxşı da işgüzar adamdır. Bəh, gör nə gözəl. Gedin səni buralarla bir tanış edin. Gör qardaşın necə gözəl mənzərədə yaşayır. Gəl, çıx da, gəl, gör nələr var, pomodorlara var. Halal olsun. O yanda xiyar var, hələ badımcanı dibirə. Bu yanda ki... Hamısını özü. Bəli, bəli, çox sərbə bax. Gör nələr var, şəraitə bax. Qardaşın yaşayır. Aymir var, orada çox əsəbləşmə. Yenə kimisə vurarsan, düşəsən türməyə. Yadındadır birinə bir dənə kərlə vurdun, onun ürəyə getdi, səni də nəzarətxanaya apardılar. Bax, sənin nəzarətxanaya gəlib səni peridatçıya gətirəndə nə dedim? Hə? Dedim ki, balamız var, ayıbdır, belə şey eləmə. Sən nə dedin? Dedin ki, bax, bir də belə şey olmayacam qutardı. Hə, qurban. Ha, belə dur görüm, mənə burada boksda müəllimlik eləmə, dərs keçmə. Bəli, burada bəl. Mənim evladımın taleyi həll olmuş. Gedim, onlara bir bakava giyindirəm, onlar da baxsın. Zabitə xanım! Zabitə xanım! Lələş! Bəli. Ay, Lələş! Sən belə döymüsən ki, mənim qızıma başlayırsan? Çıx bərə, səni göm göyərdim, avatar kimi kəndir içində gəzdirim. Nikayıl, buy! Seymur müəllim, xoş gəlmisiniz. Çox sağ olun, Sadəqət xanım. Çox sağ olun, yaxşıyam. Ay, Mikel, deyirəm, bəlkə sizə bir çay süzüm, gəlin evə. Sadəqət. Bəli. Orada Karovkada bəlin şirin hind çayları var, ha. Seymur müəllim üçün ondan dəmləginə bir ağzının dadını deyişsin, əsil bir hind çayı içsin, görsün nə çaydır o. Baş üstə. Yəqin kürəkənimiz gətirib, hə? Hə, bəli. Həri, kürəkən getirib. Orada halal. Çay işinə baxır o. Halal olsun. Bəli. Bəs, mənə deyirdi, it yalı satıram. Ana, hə də, həm it yalına baxır, həm inək işinə baxır. Hələ oradan bir neçədən inək getirib gəlmişdi. Hə, getirdi, gəldi, burada inəklər də bala vermədi. Hə. Burada bir dənə hindistanlı dostum var, Raçxumari Maynadari. Verdim ona, o işləri düzəltdi, inək işini. Mənə bax, Seymur müəllim, bunlar bir yanı. Deyirəm, səndə bir 100 kvadratlıq yer olmaz. Birəsə o Ərəbistana gedib gələnlər var. İstəyirəm burada bir parfümeri mağazını açım da, necə bilirsən? Var. Həri. Sənə layiqli elə 2 dənə yerim var. Ha, əladır da. Sizən elə birini verim sənə. İşlədək bir yerdə. Yəqin kürəkəni alıb, hə, sənin də Ərəbistana. Hə, kürəkənim orada ətir işinə baxır, bəli. Ətir? Hə. Bəs mənə deyir ki, dəvə işinə baxıram. Hə,
Cüdaz baba, de geldik çaktık. Oğlum Mikail'le. Üzə qulaq as. Sən şeydi, tutuya dedin ki, axı gəlsin evə. Ay dedim. Hə. Tutuya dedi. Ay sən nə dedi? A, Mirvari dedi ki, gəlib sənin mamanla görüşmək istəyir. Ay dedəm va. Amma hə. Allah axırını xeyir eləsin. Ay Cüdaz baba, mən burada xeyir görmürəm. Əgər Mirvari gəlib mamamla söhbət eləyəcəksə, burada 100% qan düşəcək. Mən deyirəm gərək onda mən təcili bir dənə təcili tibbi yardıma zəng eləyim. Gəlsinlər sonra deməsinlər də mə eləmişəm. Hə? Əgər təcili yardım lazım deyil. Hə? Mirvarinin bir yumruğuna onlar hamısı qəbristanlığa gedəcəklər. Sən Lucci get qəbristanlıqda bir iki dənə qəbir qaz hazır elə. Yaxşı, yaxşı, Cüdaz baba, düş. Düş çatmısan, düş, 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 düş. Məndə tərəsirəm işlərim var. Ay, sağ ol, get, sağ ol. Şöyle deyim. Kadın yok boş ver, narahat olmadan müəyyən şeyler var ki. Üzülsün. Canım zibine düşmüş. Ne olur? Cüdaz baba gelip bir şey fikirir. Ne domcuksan? Yaxşı geri git. Seymur müəllim, sen zahmet olmasın bir keç otağa. Ben bu dağa eynimi narahatam, değişim gelirim indi. Yaxşı yavaş yavaş keç olan, ben bu dağa gelirim. Bu dağa gelirim, darıxma. Bir dəfə kişi ol qabağa çıx kişi kimi danışmayla. Bəli. Bunu gəl görmə, qorxaq qoduq. Üzə, səsinin tonunu biraz aşağı sal. Lələşin anası ölməyib, sən onu öldürəsən. Lələş boşamır sənin qızını, mən zabitə boşayıram. Ha! Zabitəsən, rabitəsən, katibəsən, nəsən bilmirəm. Onu bil ki, bizim nəsildə boşanan qız hələ yox. Bəli. Heç bir qız boşanıb qapımıza gəlməyib. Niyə? Ona görə ki, biz boşayanların başını kəsirik. Bəli. Sonra? Necə ki, sənin o ürdək dədən gül kimi anamı almadı. Ax! Elə ona görə də mən də istəmirəm ki, sənin qızın bu evdə, bu həyatda gəlin olsun. Ay, mənə deyil, bu həyatda gəlin olsun. Dilsuz. Hə, nədir? Çıx gələkdə sənin üçün gözəl yemək hazırlamışam. Yaxşı. Xoşbəxt. Bunları kim üçün hazırlamsan? Nə qəşəng kəlağayım var. Xoşbəxt. Min bərəkət hala, neymətin kalbasına sasidərdir. Bax, mangal üstü sasikasıdır, mangal üstü kalbasasıdır, zerinistiyə servilatıdır, axotnici sasikasıdır. Buna bax, gör. Gör, nə qəşəyə hazırlamışım. Min bərəkət halan nimətin servalat qalbasasından hazırlamışam. Xoşbəxt! Bunları kim üçün hazırlamışsan? Kim üçün hazırlayacam? Sən üçün hazırlamışam. Hə? Bəs bayaqdan dedə. Otur, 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 qulluq eləyim sənə. Oh, ay, bəh. Özü türkülüyə vurma. Bunu kim üçün hazırlamışsan? Demək, halan qız üçün hazırlamışsan, hə? Qanının arasında halal nimət min bərəkət kalbasa səsləri keçdi. Yoxsa xoşbəxt, mən bilərdim neyini. Kalbasa kimi səni doğram-doğram edin. Xala qızı, gəl oturayım, mən doydum. Min bərəkət halal nimətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nimətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edir. Əla. Əladır. Sizən baş olsun. Hə, çox sağ ol, bala. Çox sağ ol. Cavabı deyiləm. Moskovski şokoladımız var, istəyirsiniz götürüm. Bana lazım deyil. Papağın şəkəri var. Başa düşdün? Yer şəkəri zadı ki, oranlar qalxar. Yaxşı döyür, başa düşdün. Get sən işinlə məşğul. O nə olur? Nə olub bu ya? Seymur mən, biz bunu papaya görə edirik, başa düşsən. Papa deyir ki, eşdi sən məni. Papa deyir ki, həmişə qonağın zadın gəldi, belə sadə göstər özü. Belə də rabotçi paltarlarımı giy, sadə olginə, bəli. Sadə olginə, vəssalamdır, buna görə edirəm mən kişiyə görə. Görəcəksən indi, narahat olma. Yavaş yavaş iş çayıb, darıqma. Lap yaxşı.
Ama ben öyle geldi Cihettin'den artık sade oldu her şey. Salam benim. Ey kasıp oğlu. Papa salam papa. Salam. Salam aleyküm. Ne? Kasıp? Ay kişi, sen de yakin bu var devletin yiyesi sana, öyle değil mi? Aa şey, yok ey sen, bir dakika, papa sen, papağa başa düşmedin. Papa, bu yakında bunun maşın vurmuştu, başa düştün. Bunun sadeliğine bak yine ki, gör kışları ne gündedir. Hele bu 7-8 ay böyle kalır, deyirler ki bu ile geçsin. Hiç haber de eləmedi, şikayet de eləmedi ki kim bunu vurur. Bak bu böyle kök dedi baba. Ha. Ay oğul, bacım bana dedi ki, ne dedi? Sende hiç kuru çay yoktu ki bir çay içesin. Ben de keki otu getirmişim. Demliyesen aybala. Yaş. Rabite sen, katibe sen, bilmirəm nə sen. Sen öləsən, mənim bu dağ boyda ərmə, igid ərmə bir şey olsa, sən elə öz oğlun lafetini dalına bağlayıp bütün kendi sürüyəcəm. Diyan. Güzə, günahı məndə görmə. Günah sənin ərindədir ki ortaya girdi, əl dəyməmiş özündən getdi, ali. Anama, buna nə olur? Lələs! Mirvari xala, rica eləyirəm, bir dəqiqə rica eləyirəm Mirvari xala, bir dəqiqə. Bax, nə deyirsən, nədir? Lələs yadına gəlir, bizim qapımızda it kimi, belə tula kimi süləndiyin günlər. Mama yalan deyir. O baş bu başa gedirdin, qızıma yalvarırdın, ha? Nə oldu onda, mənim gül kimi tutub alam şipşiri neydi? Balıydı, bu günahçı oldu. Nə olar, mən aparım kişimi sağaldım, sizinkinlə də mənimki qalsın sonraya. Mama yalan. Ya. Mikayıl, qurban olum, yemeyi ne verim? Yemeyi heç neyimiz yoktu. Ada yaxşı bağlı o xala dedi ki, aaa. Ha, bir dakika, nötr eşini yok. Ben o boyda kuzunu bağlamışım orada məliyir. Ve demediniz kavab. Elə kakras keşosunu da verir. Qəşşək bir dana kavab eləyim. Hamı kıza verim, kütaz buba verim. Tək dişimi kavabı. Mikayıl. Aca. Ne kavab? Bəs sən deyirdin ki, mən acından ölürəm. Ay papa, bu başa düşmür də, ana. Bir ağlar bu restoranın yanına keçirdi, kebapçının yanına. Kaçdığımda kebabın iyi hopmuşdu. Gələndə mən də iynədim onu, iyi gəldi vurdu mənə. Dedim, gələndə bir şişməyə üçün kebab al, getir gəlginlə nefsimi rahatlaşdırım. Ma dediyim. Sənə dedim də. Rabinim oğlum, yox. Sən mükəlməndir. Ayca. Mən heç ilə başa düşmədim. Döş başa düşmürsən, burada nə var bəyəm ki? Ada. Ayca. Bu ev həqiqətən sənindir, ha? Hədi. Sən həqiqətən Mikayıl müəllimsən? Ona bir şiş kebabın pulunu verə bilmirsən, sən mənimlə necə, nə tər ortaq olacaq? Qoy mən səni başa salım. Düzdür, Mikayıl burada bağban işləyir. Əvvəllər çox varlı olur. İndi bacısı deyir ki, itlə sümük davası deyir. Hə? Mikayıl müəllim? Bəli. Mənim sənə müəllim deməyə dilim gəlmir. Ada bayaqdan deyirdin bağ belə, bostan belə. Nə oldu? Hə? Düz deyirdin. Bağban nədən danışmalıdır ki? Bağdan danışmalıdır, bostandan danışmalıdır. Mən hələ, ay kişi, belə aferistə rast gəlməmişəm. Kürəkəni də hələ məndən 600 manat pul aldı ki, bu saat qaytaracaq. Nə? Heç ona öz bitirədi. Nə 600? Sədaqət görürsən, boyumu soxdu yerə. Mən neyinim? Şir. Boyumu yerə soxdum mənim. Zeybun məli, qurban olsa bir dəfə. Dayan görürüm. Zeybun məli, bir dağa. Deyən mənim işim var səninə. Sən mənim canım, bir dağa deyən. Qoyma, Zeybun məlim gək. Bu mükəl gah deyir varlamışam. Gah kasıblamışam. Mən heç də başa düşə bilmirəm. Lələş, sənə şad xəbərim var. Hə, mama, nədir? Sənə qəşən bir qız gətirmişəm. Ay, mama, nə qızı? Hansı qızı? Padruqamın qızı da. Nə padruqam? Deyirdi, nə sənə qəşən bir qızı var? Gətirmişəm sən. Ay, qızım, gəl içəri görüm. Utanma, gəl. Müzik
Bak, bununla evleneceksin. Salam. Keçdin əlimə. Deməli, sən orada özün kimi kasıb bir yer düzəltmirsən bizi aldatmaq üçün. Özün bu varlığı gözəl yerdə qalırsan, hə? İndi mən bütün kəndə səs salım ki, sən varlanmısan. Sən özündə canavara yem eləyərəm, bildin? Bunun mahnı oxumağına zada bax. O Bruce Lee kime ne inir? Bruce Lee, Tyson Lewis'e. Belə alınmayacaq. Ha, Cüdaz baba. Gəldik, çatdıq, düş. Ha, nə dərsən, ha? Ne çatı, ne go? Ya benimle oyun oynuyorsan? Çok sesli. Bir dakika gözlüğüm. Meyle oyun oynuyorsan kardeş. Burada yarım saat dur. Bir demeye gidecek. Neyse mal ol. Ay Mirvari, sana kurban ol. Bir manat da pul ver ne olur. Naşatır spiritimiz kurtarım onu da alalım. Ay Mirvari kurban olum. Bir manat da bir naşatır spirti alalım. Sana kurban olarak. Gel bir kuruştan görüm ne kaldı. Gel iyisi de kardeş. Ela diyeyim sen. Sadakat. Eşine girdi içeri bildi ki ev bizimdi. Şekilim de asılıp orada. Al bundan dehşet olabilir. Bileceğim benim de evde. Gül tepe ve bir kalın hoş yaşıysan. Bir şey fikirler. Öldüm ben. Ay. Mama. Salam kızım. Utanma keç içeri. Keçirəm. Min Bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialına baxdınız.